Zülmə eğilməyən başı nizədə gəzdirər fələk. Əyağını əsir edib, qatavra düzdürər fələk. Çox qəribə sözdür ya. Deyir, və quti ə dabirul-ləzine kəfəru və quti ə dabirul-ləzine kəfəru və elhamdülillah. Allah öz özü istəyir və elhamdülillah. Və quti ə kəsildi, qata, kəsmir. Dabirul-ləzine kəfəru. Kafirlərin axını kəsildi, elhamdülillah. Artıq kafirlər hökm eləməyəcəklər. Sualəsə, kəsilib mi ya? Allah hələ bizə aildir, bəli kəsilib. Necə kəsilib? İndi diqqət edirəm. Dünyanı yönətən əsas üç peyğəmbərin qövmüdür. Musa peyğəmbərin qövmüdür. İsa peyğəmbərin qovmudur, sonuncu peyğəmbərin qovmudur. Dünyanı bu üç qovum idarə edir. Yahudilər, Hristiyanlar üçün. Harada var ki, kafirlər dünyanı idarə edirlər? Var. Quddislər, nə bilim, mələ, inəyə istahiş edənlər, Hindistandan, ora, bura. Baxırsan, bunların dünyanı idarə edən halları var. İnə ilə məşğullar. Yoxdur da bunların bu halları. Dünyanı yönətən ən azından Allah deyir ki, bizə aildir. Heç olmasa şikayət eləməyin, heç olmasa şükür eləyin ki, bunlar tək Allahlıdırlar, kafir deyirlər. Ortaq bir məxrəcimiz var. Ən azından xristiyanlı olsa gözlədiyi bizimkidir. Hər bir ümmətin bir məhdəviyyət ilə gözlədiyi bir varlıq var da, onların gözlədiyi bizimkidir. Biz ona ümid edirik ki, o gözlədikləri gəlib deyəcək ki, haqdın budur. Çünki o haqqı deyən kişi gəlib belə deyəcək. Ən azından bizim üçün, əlhamdülillah, Allah deyir özü. Və qutiə dabirul-ləzinə kəfəru, əlhamdülillah. Artıq bunların kafirlərin kökü kəsildi, onların axını ardı da gəlmir. Qutardı. Qurhan bizə bunun üçün deyir şükrələ ya. Nə olsun, kafir deyir, yenə əhli kitabdır. Nə olsun, kafir deyir, yahudid olsa, xristiyan olsa, heç olmasa əhli kitabdır, buna şükür elə. O ki, qaldı sünniyyə məsələsinə. Bəzən mənə deyirlər ki, bu vəhdət haqqında, amma həqiqətən vəhdət lazımdır ki, bizə hələ bir əhli kitab üçün Allah deyir şükür elə yenə. O ki, qaldı sünniyyə məsələsinə. Bunlar hamısı həll olan məsələlərdir. Bunlar həll olacaq. İnsan həqiqəti tapandan sonra, haqqı tanıyandan sonra, biləndən sonra ki, əsl vəli kimdir, vilayəti tanıyandan sonra qalan şeylər düzələcək. Necə ki, bir evin içərisində iki qardaşın görsən söhbəti düz gəlməz, onu bayırda bəlli eləməz. Bayırdakı düşmən içəri gələndə, bunlar ən azından nə yiyər? Birləşər.